Türkiye'de hayat yoldaşını öldüren şəxs həbs edilib. Ərlə arvad mübahisə edən zaman qadının sözü kişinin qüruruna toxunub. Dindirilmə zamanı məlum olub ki, şübhəli şəxs hayat yoldaşını of tüfəngi ilə öldürüb. O, xanımının ona öldürməsən kişi deyilsən dediyi üçün qətil törətdiyini bildirib. Qeyd edilir ki, hayat yoldaşını öldürən şəxs polisə könüllü təslim olub.